Kanala abone olmağı və bildirişlər açmağı unutma. Bu arada babaş, keçən dəfədən yadımda qalan odur ki, yemək pişirmək yaxşıdır, çünki daha çox səni tox saxlayır. Bu bir, ikincisi, heç bir şey, can sağlığım. Bax, mənə təzədən su lazımdır mənə də özü. Ayaq yemək, əsas yemək. Qaldırdım ki, ankoru, prosta məsələ odur ki... Yemək halamı. Var mı çəstə nəsə? Hala pişibdir. Bu, deməli biz keçən dəfə qaldığımız adadır elə. Çıxmışdıq mı onun içinə? Nəyin içinə? Bu adanın. Ha, gəzmiş adanı. Şöyə? Döndərməyə çalışıram raftı. Dəqiq. Motoru qoşmuşsan prosta? Yox, doldurdum ama içində. Yani onu... Doldurmuşsan heç bir şey. Davay, qoş. Qoş, vallahi almalı elə qoşundu. Qoş geldi, qoş. Ala quşun başını bırak. Quşun səsi şey kimi geldi o. Vietnamdan gelmiş. Əskərlər bomba gələn kimi şey gəlir ya ağlarına. Ben de bu dəqiqə ağlıma bu şeylə geldi. Tamam, bura niye belədi? Bura niye qırılıb? Akula yeyib buranı. Akula nətər yeyib buranı. Buralar dəmirdə axı. Ya biz nəsə düzəldirdik. Aaa, kraska şey düzəldən. Kraska düzəltmişdi orada. Ama yox, ya buradadır o. Yox, kraska oradadır. Ala, on tik da. Plank götür oranı tik. Sən zangör ardasa bəlkə plank bəlkə biraz gizlətmişik. Var, biraz var. Sandığı aç, var. Düzəlt de onu da. Deməli, bizə yemək pişirmək lazımdır. Bəlkə adaya bir kurg vuraq. Adaya bir kurg vurmaq istəmsən. Mən istəyirdim, ha. Və nəhayət neçə ay sonra nə oynayırıq babaş? Hər kəsin səbirsizliklə gözlədiyi raft. Raft oyunu oynayırıq. Bilmirəm nə vaxt video çıxacaq, amma hər halda hər vaxtınız xeyir. Xoş gəlmişsiniz videoya. Və mən kiməm babaş? Mən b***sən ama. Öpürəm. Və mən şəxsiyyət ikiləşməsi sindromlu septim. Və bugün şizofrenin xəstəsi. Və bugün biz babaş müəllimlə raft oynayırıq. Aydan uzaq. Neçə ay sonra raftın davamı çıxdı. Yəni raft ikinci part, ikinci fəsil. Və neçə ay sonra raftı oynamağa yenidən başlamışıq və yenidən öyrənməyə çalışırıq oynamağa. Heç şey yaddan çıxıbdı. Valla. Vəbşəm, keçən bölümlərdə və bu adanı biz kəşf eləmişdik, ayı falan var idi. İndi də acımızdan ölürük, yeməyimiz yoxdur deyə gedirik ayı öldürməyə, əlimizdə maçet ilə. Ha, maçetin var ha sən. Amma itə tök alətlərimiz var, keçən dəfədən düzəldib qoymuşduq ki, şey... Bəs raft oynayacaq sonra. Allah, sən orada itə tök ox düzəltmişəm. Sən nə danışırsan? Hələ, oxdur, spirtdir, bunlardır, yəni başqa. 80 dənə oxun var, sənin. Bu nə oyundur ki, burada spiri atmaq olmur? Brat, itirdim səni. Heç nə yox deyə badırlar, məncə çıxdı. Məncə öldürmüşəyə ayrıların hamısını. Hə, onlar mən dedim, respawnlı olurlar, olmaqlar deyən anında çıxdıq, getdik. Vabşəm, oyuna yeniləmələrlə nə gəlmişdi arada, biz görmüşdik... Ay, bələ, ayı, ay, bələ, qorxdum, ay, hə, hə. Ayı? Ayı. Öldürməyibmiş, yiyə biz onları. Arda sınav itirdim sən. Of. Nasıl əsəsən? Nəhlət kör şeytana. Allah heç nə, yadına da arı balı yığırdıq biz, bir dənə yer var idi. Ha, biraz yığmışdır, ha. Bax oradayam. Oran mən mümkün elə tapa bilmərəm, gəl gələk, mən gəmiyə minirəm. Gəmiyə min də mən baxım görüm bal varsa bal götürüm, sonra gəlim. Mən notu baba. Haradan not tapdın? O şey, tabilə var idi, oradan sağa dönmüşdü, yadva gəlir. Ha, ala bu notlar yox idi, bu notlar təzə çıxıb. Ha, yəqin ki təzə update-lə gələn bir şeydir.
Belki biz buralara elehvele. Bu adam. Ne? Adam çeşidinde şey zat var. Korku da muhtiyar buralara. Hala hara? Pamukla ne kadar mutfak var bunun içinde? Kimse burada özüne ev zat gördü. Bu aile falan grupta. Diyen biz 10 kese nefer diyersen şey O demiş. bunu. Lampuşka nerede götürürsen hala? Allah ne bileyim adam vardı. Tokundum ona. Dağıldım. Brat hardasan? Hey, geldi yapma geldi hemen o Ben tabloya. O azdım, tabloya ey gel. azdım. Ben bura gelmişim, burada ne Gel var? gelmeye Burada yaş. Gelmeye gel. Gelmeye gel. Gelmeye gel. Gelmeye gel. Gelmeye. Station tarafta, 4-6 tarafta. Yo, onların hiçbir sebebi yok. Gelmeye gel. Gelmeye. Gelmeye doğru gelende bir en bir san tabela gör diye. Ben gemiye Ben başka çıkırdamış. taraftan düştüm. Ay bile. Her sağ indi gel kabağa. Evi yoktu. Gelmeden dümdüz gel kabağa. Bir de gördüm sen. Kabağında bak panoram. Harda? Gel düz gel. Düz gel. Dümdüz Ha, gel. gördüm hala uzakta. Ay sağ ol. Burası. Valla oyunda nasıl değişikliği olup başa düşebilmirim. Grafiklerinde değişikliği olup. Hayır, hatta grafikte bile pisa doğru aslında bence değişik Biraz diyardı. tüntleşip değil mi? Böyle kavak Ha sağ multik ol, gibi indi, karamatlaşıp. biraz daha tünleşip. Eyden Haradasan karamatlaşıp. hala? Gel burada görürsen ailemin yanındayım. Harda? Gel dala arkaya gel ha. Hala buna Ne dala aborigenler şeyine okşuyor. de? Bulağın içinde kağıt falan vardı. Böyle kafeslerin içinde götürdüm bizi. Hala bu aborigen... Ay bile hoşuma gelmiyor ha bu ara gelir. Mezar sen o şah başı zaten elbette. Onda hiçbir şeydi. Adanı tercih edemiyor olmaz. Taze ada yeni baştan yazılır. Hala yok, inanmıram. Bunlar belki var idi. Hala yok, Yok hemen yok hiçbir adada şey. istemiyorum durmak. Çünkü adada bitirmiş ya adanı. Yani konkret olarak. Aslında ben de istemiyorum. Gede matematik falan da götürmüştü. Bak, konkret bize Alınırdı şey falan. veripti da, burada koordinat vermişti. 31-61. Bildim o notlar neydi onu bilmek istiyordum. Karavan tavan 31-61. Notlar da T düğmesini vur. Bildim ben ne işimize yarıyor. Bak nerede bu ne. Karavan Brat, tavan. notları Tavan okuyursan, itirmiş. notları okuyan da bize ne başa düşürsen, haradasan oraya gittin Vay. ola. Notları Ben okudukça başa düşürsen ki bunlar bir grup insanlardı. Adadan adaya seyahat edirmişler. Ve notları orada oku, görsen ne yazır? Diğer hamımıza gemi çatmır. Yani insanlar ya bil ki her adadan, her yeni mekandan sonra azala azala gelirler. Ve indi biz karavan tavına gitmeliyik. Ama biz Bizim apar neyine gemiye gidiyor? de. Gemiye min gittik. Ya ya onda Ha, buraya ben biraz gidiyor. et götürmüşem diyesen. Ha, 2 tane et götürmüşem, 3 tane de bal. Oradan götürdün abi. Ne tuz Oradasın tattın hala. ya. Düz gel, düz gel, düz gel, düz Ha, gel. itirdim Açtı. seni. Gel tabelaya. Hara? Tabela. Tabela ne de la? Karanlık oldu da o station zaten yazılan yer. Geldim de bir tane Tamam. oradayım. Ha. Sen niye çıkıyorsun ki? Var da şıklı Ha papak düz de. götürmüşüm, gel. Bela gelirdi de bak bela bela. Gidek Ay gidek. su. Bu arada shift ile Aynen. kasanda su tez geçir. Yani tez azalır. Ha ben de değilim niye bende su diye şey kalmış. Oyuncum da memnun kimi diye asıl hayatta da tez sessiz diyor. Tamam, Lan su içmeye ben. yardıma düşmüyor et. Oh, bizim rafta bak ne geçekti uzaktan. Ayakı çok güzeldi, lezzetliydi. Işıklar falan ne dolayı yaşlı kırmızı. Bu yaşıl nerede bilmiyorum, niye yaşıldı. Allah hakkı, oraları niye Yatak. yaşıldı? Ama bir de yatak. Taş. Ha Hala taşların niye yedik lazım taşı? değil. Yadıma düştü. Görsün, sıra yadımıza düştü ki taş bir poka yaramıyor bu Heh. oyunda. Aa, göre Biz de akıllılar hara Kaskadır. yiyip. Gözde akıllı aralarsa yemelidir 100%. Kaskadır. Etler diyorum bir şey. Bir şey Ha, künze götüreceğim yiyipti bak yerine. yine. Çiğlerini de koyacağım yine. Gene çiğ ben koydum. Bir de sen koy olsun. Hayır hiçbir şey. Gede yoksa. Bak, Ben bir sen tane masanın tiyat yanında kaldı, koyarım onu attım yeter. bura.
Gəl deyirəm ki, sən motoru yanına qoyub yataq. Gözdə bu resursları yığım, qoyum bura. Bu arada bir dəqiqə, zarfatçısı şey, toxum zad var idi, ha nə olar, əkək daha. Əkdə onların hamısını ək, yığ, şey eləyim. Bu arada sit falan değişir bana biraz. Ne? Tohumlar değişir deyirəm. Tohumlar değişir, zordur. Zor olub değişir, yoxsa ne? Allah o kadar Aslında ha. ne hara yığmışam yadımdan çıxıb indi. Prosto atıram her yere. Böyle alışmaq lazım deyə oyunu təzdən. Hayır, tamam. Su doldurmak vakti görsen yattan çıkıyor yine. 2 tane kutu var. Allah sağ 2 tane kutu verin boş. Ne girer ama? Ne yerleştir bir şey doldur. Allah. Aman. Hara yerleştirim? 2 tane Beş. kutu var. Yaxşıca bu da şeyin yanına koy Kraskan birini. Kraskan yanına ne koyayım ki? İndi bırak. Mənim demir can artıqdır, morta da ya. Allah, ikisini de yan yana koydum. Aşk olsun. Ha, bu arada bir başka şey. Ne? Ha, gedax. Yox, yataq. Ya da yox, yat, nə pox yiyəcək, yat. Gözlərini qoy fırlayayım şeyi. Gəmini. Ala köpək. Bir tane ortadaki şey çıxar da. Ya da közüm çıxardıram gözdən. Köpək yedi məni, köpək. Pox yer, maçete ilə bir dəfə şey olur. Ne atırdıq şeyi? Anko, Huku. Fasıl saxlayırdıq. Ha. Brat, motoru ara qoş da. Motoru abi sen necə qoş? Ters tərəfə. Adnan motor Change necə qoşdu direction baş? vur burada. Sonra işlət. Mən Qoşdu. də burada change eləyirəm. Suya doğru da, ağaclara doğru ha. Yox. Suya doğru ya. Suya doğru ha. Vur sen de. Ha. Bizim ağaclara dedim, vurdum. Bu necə işlədi? Ha, işləyir də suyu. Bunu neyle biz şey eləmişdik, benzinini doldurmuşduk. Plankla dolur Tutma. ama biofuel da var da. Biofuel, çiğ et falan doldurursan, bura balla çiğ et doldurursan. Ay ben şey tutamıyorum, tahta tutamıyorum. Balık tutmak lazım ama bak balık. Yemek lazımdı bize bu dakika, təcili şekilde. Ben tutamadım ama bir şey. 3 tane hook attım, 1 tane tahta tutamadım yani ne Allah bileyim. tahtın boş, tahtana boş verir. Bize balık lazımdı. Balık tutan Hadi olmalıdır yok bak buralarda. şey. Hala burada Yok var. bak. Hala burada ite tök tul düzeltmişik. Geçen defa bekarçılıqdan. Yadımdan çıxıb dem. Ha yardım. Aa ha O bu. Ha. sandıklar Ayı hamısı başı. tul sandıklardı. Ha yeah, indi yazmaz işte ayı başı. Ne bu ne o net launcher ha. Sonra köpek balığı yiyenden. Tak, mən təzə koordinatları daxil eləməmişəm təzə məkanım. Prosta adadan uzaqlaşaq. Hala biraz bir plank yığaq. Vegas sıfırdır. Ben de balık tuturam burada. Nette gören nasıl tuttu? Bu kadar net kurmuşuz. Ha, nette ite tök şeyler var. Prosta Tabii bu. mühərrikləri doldurmak lazımdı planklarla. Plank yok da problem onlarda. Yemek pişirmeye lazımdı düzeltmek. Ama gelir de plankota yana. Gözde geminin semtini de biraz değişeceğim. Aa, 3 tane plank yanımdan geçti gitti. Yanıram. Aa! Tahta baş. Mühərrikləri doldurursan da planklarla yəqin ki. Yo. Hələ Mühərrikləri bir cip. doldur, dayanırlar yoxsa. Cibimi bir doldururum, ondan sonra gedim onları doldururum da daha yaxşı olmaz.
Arada flankımız yeməyə də qalsın, əsas yemək Ama çünkü. flanklar var. Yemək üçün də var. Mühərrik dayanmasın qoy. Yolda qalmaq Nerede daha var? Pisdi ilə. Yəni bizim reseptlərimiz yoxdur. Neyimiz? Reseptlərimiz. Bu iyi reseptlərin hamısı məhv oldu axı yadında. Yo, necə oldu? Ama o vaxtı nə tərs oldu, reseptlərin hamısı məhv oldu bizdə. 1, B. 1, 2, 3, 4, 5. 5 buna verdim. 5 de buna. 1, 2, 3, 4, 5. Üstündə var da işarə göstərir. Nə qədər lazım. Bildim, bildim. Məndə burada var plank, ama qara gün ehtiyacıdır da, yəni. Ona göre dəymir. Hayır, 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 so. Şeydən nə düzəldirdik biz taxta maxta? Şey ala biliblər, eyni. Şeyin içində görsənir əşyalar. Mən görmürəm bax. Nədən görürsən adam? Onu başını bırax. Ha, babşim, sən buradakı şkaflar mənim şkaflarımdır. Onları şey eləmə, qara gün ehtiyaclardır onlar. Onları sən dəymə. Orada təzə şkaflar qoymuşam, itə tök. Aya çok tez acırıq evimiz, vay da dostu Oh, bir tane balaca da görürüm, gözde semtimizi değişik. Bax bu alanı. Yani gəmini döndürmə sistemi necə işləyir, bunu necə düzeltmişik? Yuxarıda, yuxarıda, yuxarıda. Yox, bilirəm, yuxarıdadır, burası bu nətər işləyir, bu nətər işlədirik. Fırlatmıyor, yuxarı fırlatmalıdır axı. Yox, işləyir ya, amma sən başa düşmüşsən. Bildim, nə deyirsən. Necə reallaşdırmışıq bunu, bilmiyorum. Səhs neydi, amma gedirik ya adaya. Baltamız var. Adada var, adaya paralel, bax, o tərəfdə balaca raft da var. Raftlar yemək reseptləri olur, məncə orada gedək. Gedək da. Var da bizə şey, gil falan, hər bir şey, gilimiz var. Və bizə təcili bir zamanda şey lazımdır, yun tapmaq. Yun da lamadadır. Lamanı tapmalıyıq, qırxmalıyıq. Onlara əsr almırdı biz lezer. Dəridən nə cəldirdik biz? Amma bax, o tərəfə sağ şkaf qoydu. Məndən tapdın o şkafa doldur. Denən hə. Hansı? O tərəfdə, kraska tərəfdə. Allah, bir dəqiqə başa gedim mən. Dayandır şey, mühəriyi. Ankor, ankor. Şey, hə bu. Taxtın, hə. Mühəriyi dayandır. Eynən. Burada var da burada bunu vur. Ha, en axırındadır. Şu ay sağ ol. Burası elədin yoxsa? Elədim, elədim. Getdi onda da. Sən o şkaflarda eşşəylə də ancaq əşyalarını qur. Ona uyğun şey eləyək. Bilək də hansı əşyalarımız nəyimiz var. Var. Çaşıram sonra çünki. Qarpızı yenə ekmək ayda su yox deyir. Oh, xeyli kraska var. Əş, neyin insanı? Gəmini rəhliyə et. Xeyli plank yoxdur. Abilə, qarpıza şeyim yoxdur, yerim yoxdur. Aha, nə amıq, gəmiyorsun. Ay, heç nə gəmiyor. Bu arada suyun altı da çox zəngindir, ha, yəni. Lazımsız nə var burada, bu var. Gəl burada ananas var, ananası götür. Necə çıxdı, nə çoxdur? Yerimiz necə artırdıq, o yaddan çıxdı. Bu nədir? Pick-up yoxsa nə də o? Yarpaqçı batmırsan. Bunu götür yerdəkini, black seed, qara toxumlar. Burada da ananas var, götürdün. Gedək, daha adada başqa iş nə yoxdur. Suyun altında, suyun altında neymətlər var. O heç, onun içəliyəcək indi. Toxumları ara yığırdı xala. Balaca qutularda ay toxumlar. Toxumlar hər balaca rəngli. Olur köpək. Öldür hala ət o da. Hala mən bunu necə vururla yarımdan çıxı. Özü dan az deyil şərəfsin. Çünki döşəmişik. Aa, toxumlar haqqı dəyişiblər.
Ama ben bunu vuramıyorum da Çok maraqlı ediblər bu arada. Tak, 31-61. Mende şey var ya, suyun altında daha süratli, daha şey, nəfəsi çox geçsin. Abraço da şey 50 derece nefesim daha çok geçsin. Bu nədir? Clay Clay. Clay'dir. Bu mi? nədir? Clay lazımdı bizə. Kubik da düzəldirik Clay'dan. Allah Scrap da lazımdı bizə. da. Evet ki akuş öldü. Akulanı götür, başını da Nedim götür, Murat bəzək kimi. ben? Cooper götürürüm. Iron bilmirəm tapabilir yoksa yok. Lazımdı, Scrap iron yine. lazımdı. Cooper, iron, böyle şeyler. Haydi sand. Çok derindi. Çöpüş, çöpüş, çöpüş gelmir hala. Yox. Gələn oxşamır. Ama bu arada yeni şey, maraqlı bir şey kəşf elədim. Daha doğrusu ağlıma gəldi. Her defa şey eləyəndə kəşfiyyata çıxana burada balıq trait var. Atırsan akulan başı ona qarışır. Balığı yiyir. Ona kimdə rahat kəşf eləyirsən hər yeri. Gəl, maraqlı heç nə yoxdur, gəl. Nato yoktu, demir çıxarıram buradan. Allah mən də 250 çıxartdım, nerede heç onda? çox yoxdur. Gəl, ondan sonra tərəfdə balaca raft var. Gidiyor ona. Bizi planklara götürmesin olsun canım. Burada arın şeydi. Hava niyə belə dumanlıdır? Gelme bak. Ara baxım, oradasan. Mənə, haradasın? Yuxarıda. Ha, yordan çaba, oradan çaba. Yataq tərəfdən bax. Tez ol. Dərdə nəsə var? Ha. Ayı sana ayı. Belki onda Ala yok, qalsın. raft bu taraftadır. Gördüm raftı. Koy ayı olarak qalaq. Clay falan ara koymuşsan. Al onlar da özün sandığı elə. Ucu mende dolur oralar. Sen keyf elə. Sen öz sandığına koy oradaki sandığa. Oh, bunların hamısı dolur yani. Oha. Ha, onları hələ mən dolduracağım ya, ona görə deyirəm ki, sən ayrı bir sandığa aç. Resurslara həmişə ayrı-ayrı sandıqlar lazımdır. Elimi resul sanır. Rekin içe de koyması olmazsa. Amma bak, burada 6 dənəsinə dəymə. Nə eləyirsən elə 6 dənəsinə dəymə. Orada 2 dənə, ikisini orada qoymuşam. Buradakılar da tullardır ancaq. Uf, nə qədər şey Tamam. düzəltmiş yala. 60 dənə burada var. İtə tök şey düzəltmişəm sənə o vaxt. Bizə resept tapmaq lazımdır təcili. Niyə? Çünki oh, bir dənə daha da var qarşımıza çıxan. Bizə resept lazımdır təcili tapmaq. Denə niyə? Çünki reseptdən hazırlanan şeylər daha şey olur, uzun ömürlü efekt verir. Tabii ki, tabii ki, tabii ki. Mən sadə deyəndə ankoru vur da. What shall we do with the drunken sailor? What shall we do with the drunken sailor? What shall we do with the drunken sailor? Early in the morning. Vur, Buram. vur, vur. Enginlerde bağla. Mən bağladım birini. O birisini bağladın sen. Ha, bir şey. Kepele. Tamam. Ne? Boş raft, heç nəsiz. Deməli, gəl, burada o yoldan Yox, getmişik. nəsə var burada. Yo yo. Tema odur ki, çıxdığın raft tapdanı burada gözlə. Oh, resept götürdüm. Kompot resepti. Ye. Akula da yenmədi. Amık. Deməli burada tema nədir? Hadi. Bak, kompot resepti düzeltsem var ha. Elə bir sok düzeldi sen ki susuzluğun çok gec gelir. Abi hele şey kuzu keserim. Ha da o temada o da burada. Ve biz balık falan pişirir ya. O hamısı
O məntiqlə işləyir. Daha da Adi aralı seçmək yox. produkt, adi produkt. Tost çox tez gedir effekti. Ama belə olanda Ağız deyir ki, mühər kəsmir. kəsün. Gedək kəsək də işte. Biraz boyu adı yoxşur ha. Ha? İlişdik. Ya? Axın istiqaməti bir də şey. Bizim bu arada şeyimiz var, bilirsin, kasklarımız var. Neye kask almak istedim, de kask alayım. Allah ne bileyim bir tane şey bayrak düzeldik. Bayrağı xeyabı kasklarımız çok büyük. Hocam bayrağımız ne? Yok da bayrağı yok. Raftı 3 renge boya prost. Ama divarımız Ay var da. Burada divar var burada. Divarı 3 renge boyamak olmuyor. Ama yok hiç çatma var. yukarı kara ağ eləmişəm. Ama kimi. Onu devam ettiririm. Gözde bırak girey çıxan sonra. Mango. Səhləri yığırsan da sən yəqin ki, yoxsa? Aha. Heç nə, sən Şeyden səhləri yığ, kask çünki olurdu. məndə az olacaq yer. Adaya gelmemişim, hala gözler. Aslında gəmidə işlərin varsa eləsən, çünki adadakı işləri mən də eləyə bilərəm. Sen yeri yoktur. Yox da, yəni şeysə yer düzəldim. Allah Gülləri sayılır saxlayıram ama ancaq, sən gülləri yığ. ben. Girdim adaya. Hə, ancaq gülləri yığsan, qalan hamısını mən yığıram. Korsan gəmisi eləyək onda. Qara, Qara. full qara. Ağ nədir, ala, korsan, yekə adamsın. Qara. Suyun altını gəzməyə mənası yoxdur indi. Hər şeyimiz Çok var, baxmış polnu. mı? Polnu her şeyimiz var. Hadi sağ deyim. Sen yukarı nece Allah kalkmıştın ki? kuşa neter koydumsa kuş. Zırh Po cırh cırh olmadı. Pox kimi düştü prost. zırh. Karagöz. Karagöz. Küç seriyalları adını atıyorsun Karagöz. Elə bilirdim onu deyəsən. Ama tez Yoksa səhər olabilir. açılır inəsə. Tez de akşam olur. Olan göre olabilir. Ha. Video. Metal eritmə Nasıl zavodu taraf işləyir gelmiş? burada. Of. What do Peki, burada çok tamam, ben tohumlarım burada var. Okey, bu tohumları bura koyalım. Tohumlar burada hala ki ihtiyaç yoktu size. rənglərdən bir xeyli düzeltmiştim. İndi de görün, haranın ne rəngliydi, bilen de de. Allah ne tersi sen rəhlə prosta rəngbərəng bir şeyle. Hakim. Birce LGBT Hakim. olmasın axırda. Hakim. Ben de. Qoş ey Ben de. Ha. mühərrikləri. O, ha. Mühərriyi koşmak. Al sana mühərrik. Activate. Öbürsü de. Şimdi öbürsünü de. Sende ne kadar var? Tutarım ki. Dəqiq olsun. Ben yine her arasına 5-5 koyuyorum. Koydum ben birine. O birisine Ben koysam. de o birisine koyuyorum. Dedim o birisine Oy bile, koyuyorum. oy bile acımdan öldüm Allah. Bu da elə acından ölen kimi elə ağır ağır yir yir elə bil. Allah elə şaxsiyyə vaxsiyyə qılır ki yazığı gəlir adamın. Bunlar ölçmü falan. Gözlə bu neydi? Ha, maraqlı bir şey oldu indi. Deyim, gülmezsen. Ne? Ben şkaf açamıyorum. Necə yani? Yok. Məhz bir tane şkaf var, onu açamıyorum. Hansı şkaf? Kraskaların olduğu şkafı. Ben de açamıyorum.
Paga salmışsan. Aha. Ezel. Ha Bir ha tane ha. şey. Bir tane fırtınacı oğlum. Aslında sumkan boşdursa remove eləyə bilərsən onu. Ha. Aa, yadıma düşdü ya, bizde belə zirzibli olurdu. Bizde yok, hamı da olurdu. O düzelmeyen bug'lardandı. Ha, bir olurdu oynayan da. Ha, remove eləyə da. Şimdi çünkü hayvan kimi klasik var o. Koyma olan. Adam yüreği yanar. Yani götürebilir miyim onun için ha? Artık kalsa aradan biraz iyi. Bilmeyecek de temodu. Tezden de kutunu tezden koyarsan ve salam. Yok ha, 20 mele var demeli kalktı. Ve kutu anıç. Ha, buyur burada. Okey. Musk. İndi Gagon sen için. Sadece maçete işte evet. Demir lazımdı Var bu ne? arada, bize eritmeliyiz. Demeli. İnci kara renk, ana kara. Kara, ha böyle kara. Yukarını dama edemeye devam. Oh, büyük bir adaya gir çıkmış. Buna bak. Oh. Anster. Aa, uydu. Bir tane koydum elan Ayı çıkıyor. var. Adada ayı var. Sen öl adada ayı var. Bir koydum Mühari ama. görüm de. Davay dayandır mühariləri. Dayandırdın. Ankor attık. Attım. Bunları keçirək. Tövbe Həmşəki temalar. Planklarımız yoxdur. Gedək ayılarla savaşmağa. Maçete götür getdik. Ya da ki sen Ama ne oxlarla. yemek var. Ne yemek var. Ne şey var, gözler bir yemek koyayım. Aklı olar pişirmişim. Bəs nə pişmeyeyim. Bir tane et var. Cındıra bak. Diana'ya. Ah, demiri de kırabilir bu iş uğraş. Uğraş demiri kırı. Uğraş demiri kırıp. Bildiğin demiri götürüp kırıp. Uğraş cındır. Uğraş çöpü oğlum Gözlerce uğraş. aram, gözlerce aram. Gel, buradayım hala, Arı tamam, gemideyim. kaç koyma. Gemideyim. Hey. Her Göz. köpeği bağladın diyorsam, hala bildim aydanlanırsan. Hala yok, aynı bu dakika gelir işe eləməyə. Gözde bir tane. Koy bunları koyun Gel bura. gel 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 gel. Gözde göre resursları yığın bura. Eli boş gedek de yani. Tak, bu mənə lazım değil. Bu da lazım Bu arada olmayacak. öğrenmiş oldum ki ananas ettiğinden artık gereksiz bir şeymiş. Niye? Brat, Ama ananas bunun çok şey niye fayda aldı. bir çok da elma da. Aa, oyunda değil. Sen öyle mi real hayatta değilsin? Ama real hayatta da var. Maçeteni götürürüm ben. Ben Prikribat oh ele ben beni. iyice. Gel. Of. Ola tullanır üstüme Harda bildiğin. ne? Hardasan? Ayı. Ayın adanın odasına ayınla dalaşıram. Öldür beni. Oha Hapsi odayı öldü. oha. Öldü çocuğu. Canım getdi da bir şey kalmadı canım. İkinci ayı məni məhv eləyəcək. Başka bir canlı varlık görsən öldürmə sırası. Ben veririm bu harda da aynen burada rəqs edir. Ah. Ayı fıt fıt fıt. Ayı fıt fıt Diyana bu adada nəsə olmalıdır. Böyle boş boşuna olmaz burada. fıt. Bir dakika adayın kaşa çıkmışsan. Ayını kaytarmadın biraz. Öldürdüm daha aynı. Ha ceyran. Ha lama. Lama. Tor lazımdı bize. Torla tutak Al onu. gemide de o. Gözde. Gidim getirim. Raymond'da. Allah yok vurma gem getirim. Onsuz da adadan ara kaçarsın değil lama. Ha.
Altından ben de maraqlı bir şey gördüm de Allah ya. hiç bilmirdim mi gələcək lama falan. Gözə dərini dağıtam bura. Ama bir şey deyim sana, maçete çok tez şey olur ey. Xarab olur. Açtı peki öldürsün. İran gözler, cüyürmeler. Su yığıb gelir. Gözde, gözde ala gelir mi ne? Bir dakika onu tutup ne yazıyor? No ammo, no ammo deyir. Gözde ammo ne tercih edilir etmez. Tor lazımdır bize. Onu koymağa yerimiz yok da ki hiç. Ala hiç onu bilmirəm ne tercih eləmək lazım. Ala bize tor lazımdır, bize qayçı lazımdır. Öldürürəm. Öldürmə, yox gözde. Ay babşim. Gözde lamayı qayçı götürmək lazımdır. Görür belki qaça qaça yığa bildi üstündən. Sonra dayanmış gibi de ağıllı ağıllı baxırdı. Hala uzaq başı baga salarıq. Qayçı yoxdur bu boyda şeydə. Hə, düzeltmişəm qayçı. Bahseden Elon Musk. Böyle ayı təzələndi. Ayı təzələndi. Ana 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 ana. Burada sahildə baga düşdü məni gözləyir. Gözlə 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 arxadan. Gəl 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 gəmiyə tərəf gəl gəmiyə tərəf gəl. Arxadan vurulan zərbə öyrədəcəm ona. Ana. Davay. O xatanla. Ömrəm. Ala gəmi tərəfdə də. Prost gəmini görürəm, aynı yox. Allah. Buradan niye çabaksın? Bir. İki. Ben de koyurdum ya burada. Gel oxlarını götürdüm sənin. Hakkı şey baka düşüb ama ləzzet edir adama. Lama han oğraş lama. Ve kəsləsi ağaçlar anı. İyi belir, iyi belir. Alamanı götürək göstereceğim. Ben de yoktu ama. Sana alama. Alama da öyle. Burası kaçır da onu da baga salmak lazımdı. Dem, dem, dem. Qayçıyla arxası seçirik. Gel atsanız, atsanız ot ver amıq. Ey ot ne de bilir. Atsanız yum ver sumka cəldim. Hele kaçır ki hele bir bunun dərisini soyuruq. Hele de bir tane. Balaca yum vereceğim. Uğraşa bak ya. Benden niye kaçmır o? Benden de kaçır. Benden kaçır daha doğrusu. Ben sana doğru itagirəm. Korkmak istedim, gelmir. Ay. Ay dəl öldürək də çıxacaq dərisi də. Dəl öldür yaxşı. Dəri yok, yun lazımdır, yun. Ay ben nə iyiydi sayı. Öldür. Ala burada arılar var ya. Arıları eşitmişəm ki tutuf şey eləmək olur. Yuvaya salıb bal istehsal eləmək olur. Sal yuvaya bal istehsal elətdir. Nasıl lama han ala? Ona bir dən qoydum ağrısından qaçdı. İki dəvəni də qoydum. Sən bizə vermədin yun, biz də səni. Birini qoydum. Gözlə, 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 getmə arxasına, sıtıqlaşır, getmə. Üz görürüm. Öldü. Qoydum. İndi yun götürmək olar. Yox, götürmək olmurmuş. Özdə öləndə də heç eləmək olmur. Valla nə mənalı baxır. Heç nə. İsraf oldu lama. Bir ət ağa. Sən öl. Bakı bakadı. Gəl ağacı kəs. Hansı ağac? Gözdə ala burada qəşəng yerlər var. Ala arılar tutmaq lazım deyə. Sən öl. Gel ağacı kes sonra. Burada arı tutan, gözde bura sweep net deyilen bir şey əlavə eləyiblər. Ondan arı zat tutmaq olur. Burası da sual, arı tutsaq belə, arıları harada saxlayacaq? Sütləşdirəcəyik, hələ onun yeri lazımdır. Hələ onun yeri də, onun yeri. Hə, baltanı ver, ben gedim qırım. Adam başındayım. Hələ gəl, hələ adam başındayım və bal yığıram burada. Maşallah.
Rahat bal, yemek. Lazım değil bal. Bal zavodu açacak hele geminin üstünde. Gözleyin siz. Gözde hele. Harada da kırılan ağaçlar. Ben de gördüm arıları. Parıldıyorlar dediğim. Arılar zor deyip burası da yine deyim. Arıları tuttuk. Yaxşı, okey. Saxlamaq lazımdı onları. Onun için de banka Bunlar lazımdı. derin ya. Bankanı hardan tapıram bilmirəm. Bak gör belki adada sandık falan var. Var ya da götürdüm. Ne sandığı, ne var sandığın içinde, ne çıxdı? Eş, soğan, plank, ip, mıh, daş. Resept, not, nəsə böyle şeyler çıxmadı. Balları yığdım. Biyorsan özde ayrı yerden yığmışıq. Biz çünkü burada bir xeyli var idi. Ayrı-ayrı Sen de yerlerden buradaydın. yığmışıq ama hardan yığmışsan sen göster görüm. Ben de burada, ben de burada. Diyorum canım var idi. Ha, sen yığdığını diyor, ben yığmıram da. O söhbət odur burada. Separate loot'du burada. Ha, çekip etti. Bir ikincisi gelin de ağacıdır. Daha işte Hansı kalmadı. ağac? Bak, O ağac bak, kırılmırsa bak. baltanı sokacağım sana. Her daha mı? Bir arkamıza gel. Ay bre. Harda? İran'ı aldı öldürmüştü. Sahildeyim. İran'ı öldürdüğümüz İran'ı. Ha, heç nə, quru quruq gəlirəm onda. Uyla uyla nasıl ayı ayı yakın ki. Ayı da arxanca çıkıp uzaqdan görürüm. Getir onu ortaya. Öldü ya ne var. Hala zor dana et. Gel gözle. Gel oklarını götür gel. Oxu bilər bilsən ne pisliği adam hesap verir. Tam doldurmasan canını çok azaltmır. Gələk şey tam fırladasan, doldurasan. Göz oxlarını atım sana. Gel bura. Hala. Ha, öptüm dört Ha, tane. hanı? Göz. Kırılacak ağaç. Ha, lan Ceylan meydana ha burada ha gözde. Ah bu bir. Gözde. Hanı. Gel, bu bir. Bu kırılmır axı. Oh, kırılır. Elə Bilmirdim Elə onu. ətə bayaqdan o sözü saxlayırdın ki, deyəsən bu qırılmır artıq. Ha, o ki bir. Kızım, Cavan ağaçları gəl. kırmaq olur deməli. Ha, bak Gəl bunu sağ, bilmirdik. gəl, gəl, bir dənə gəl. Allah evvelki adada bilsə nə qədər belə ağaçlar var idi. Yok, tək gəlmişik, tək gəlmişik, tək gəlmişik. Niyə qaçam da mənə, burada bir dənə cavan. Gəl, iki. Oh! Pine cone götürdüm. Hala, gəl. Əkə bilirik, ala bunu. Gəl, əlbəttə, əlbəttə necə açmış ya ağızlaşırlar şeydəkləri. Yo, buna ehmək olur Gəl, ya. gəl, gəl, Bu buradan açır, kırılmır. buradan açır. Yox, buradan çıxmırdıq, o bu tərəfdən çıxırdıq, gözlə. Burada üçüncü olmalıdır, orada karanlıkta görmürüm, deyəsən budur. Ha. Ha. Bu 3 sonra ora bilmirəm getmişsən yoxsa yox. Mən bilirəm bura gedim görüm nə olan şeydir, burada nə var. Al orada bal var. Get ama götürmüşəm hemen. Balaca ağaç Abi da var. yəqin Tamam. nə var. Balaca ağaç da Yəqin var. nə var. Ay sol kes onu. Xeyli plank yığdıq ha. O da lotto. Ne kadar gəlir bir ağacın ortalama? Bilmirəm ama 28 dənə yığmışam o pişi. Ağlarda kəsilir ki, bu ağda kəsilir, ağda kəsilir, ha bu da Ağ da kəsilir. kəsilir, gözü görüm. Məndə Ha, ağda ağda hiç, kəsilirmiş. məndə ağda çıxmır. Ha, gözəl, yo her ağda çıxmır da düzdür. Ha, Ben orta düzdür, baxdım, düzdür. gördüm geldi. Buna toz ağacı deyirlər de, bu ağ. Ana, mən huş olduğunu deyirəm, brad. Ne deysən? Minecraft. Ha. Minecraft'da ağ ile ağac var ya. Çıxırıq ki Odunu da ağ ay açıb gəlmiş. təzələndi, gecə doğuldu, böyüdü. Ay, bu alem bu ayının radara baxdıq da biz be. Ha, biz orada yoxuydu. Ay, ben bu ayının. Ya da o ayını da öldürüb gedirik. Bilmirəm, mən gəzirəm burada. Yenə ağaçlar var, balaca ağaçlar. Bu. O, nə qədər ağac var? Xeyli ağac var. Başaq da. Belə baxıram ağaclar Bir falan şey qurtardı, ağaçlar da qurtardı. şey diyeyim, aynen meydan ya oynuyor, Bertrand oynuyor. Olan da olur.
Ayı xəstə Hazret idi. Edir. Ayı xəstə idi. Hazret Edir. Bu arada mənə şey düzeltmək lazım olacaq. Yay. Ox yoxsa yay? Yay bir dənə olmalıdır ama oxlar itə tök var. Ha, oxlar da yaxşı. Oxdan 10 dənə oxun adaya girmişdim. İndi 6 dənə qaldı. Sən 10 dənə oxla gəlirsən ama gəmidə bizdə 90 dənə ox var. Bak yaxşı. Onu da ölüb eləyərik xarab olar. Niyə görə hamısını birdən şey gəlir ki? Ayı başından başqa. Hopçam, vse, ağaçlar Bu qurtardı. boyda ayıdan cəmi cümtan 2 dənə ət çıxdı. Brat, aylar indiki aylar. Ayı Hamısı deyil. game Hamısı girdirmeli, hamısı gemi oyunla büyüyüb. oynanmıyor. Game oynanmıyor. Ayı bile. 2 tane karpuzu yedi gagan. Gehlen Bля, ben sakitleşmeyeceğim. Ben gemiye gidip şey edirim. Arı tutan düzeldirim. Burası gemini tapmak lazımdı Adam bile. parlayırlar hızlı adama lezzet edilir ha. Ala yok hemen balık. Balık ne de la. Ben şey istiyorum. Bal zavodu istiyorum. Sen haberin var bal bize şey için lazımdı. Benzin. Benzin düzeltmek için ha. Bilirsen demeli. Bir de bir sen ne yiyeyim ben onu da deyim sağ. Bir istiqamət seçək, o istiqamət ki, bəs də yekətərincə böyüyüb də o istiqamət. Oranı gücləndirək ki, köpək balığı oranı yiyənməsin. Burad, sen haberin var, gəminin bütün perimetri güclendirilib. Akı. Görmüsən, yere bak, demire bak. Aa, indi bunu yiyənmir ha o. Yiyir, prosta daha gec yiyir. Yalmaz ki. Ayı hamısını yiyir təəssüf ki. Maalesef türler demiş. Hayda işte Fırat ama sana bir oyunu. şey diyeyim. 40, 60, 70 tahtamız var. Yani bir tane adadan götürdüğümüz. Gerçek. Al. Baba bu güzel haber. Şimdi ben yine başlayacağım. Regulation. Renk işine. İşte başta Ama başta. gözde deyince suları doldurum. Dol dol. Hazır ol. Tohumları atıram bura. Tabii ki dene az ol diye. Belki su yerine mine düzeltelim. Düzelt. Düzel. Ha düzeldim ben düzeldim ki falan. Ankara'yı yığdıram. Ha bal düzeltmeyi öğrendik. Aynen. Aynen güzeldir. Zarfatım ağzı geldi. On ekranından şey şey birleştirirsen şişeni. İki denesin güzeldir. Altı dene on ekranından bir denesi bir Şuşa. deneden glass. Şuşa ne alaka şimdi. Ne oldu bana? Ne lazım bana? Niye? Öldürem. Ben aynı Dayan baktım. ha ben arı şeyi düzeldirdim. Arı şeyi. Bir dakika. Container'dadır. Useful for gathering milk ha. Container mende bucket yazır. Plank, Allah hamısı var. Bir tane bundan, iki tane bundan. Bunu kaytaraq beşini bura. Artık kalmasın. Clay lazımdı 4 tane. Bizde clay var. Aybolar. Avoy da şey yığmış. Clay, 8 tane plastik, 20 tane plank. 20 tane plank. 8 Abi tane şeyden gülümüz bir yırtı Plus. şerefsiz. Kara gülümüz tükendi. Neyimiz? Kara gülümüz. Day bilmirəm nədir ama Kara Brat gülü kara tohum ama yine. ilk arı yuvamızı koyuram ikinci mərtəbəmizə. Koy. Düz Ala bu yatağına. dağıttı ye buranı. Dağıttı ye şerefsizi. Halime de düştü. Uh tüs. Arada böyük bir adaya gidiyor ya. Böyük. Allah harda da ha da deyirəm da böyük adaya gedir ve orada da balık olmasa day mən nə deyim. Demek hatırladık ki bir balık var hansı ki bize baba bu göy materialı verir. O materialı balık öldürüp almalıyıq. Balıktan o materialı. Ama hala ki o balıktan karşımıza çıkmayıp. Bu heyvan kimi yiyir? Ben önce mecburam şeyden istifade edeyim. Zapaslardan.
Beğendim fazla. Mənim plan Bir de bir şey zapaslarım. deyim. Onu bildim. Bir şey diyeceğim. Ben tutak ki bağlanmışam səsi eşitmirəm. Sən ol babuq, sən niye eşitmirsən köpəyin buralara ən girməsini? Mən şey eləmişəm. Ala niyə pişirdin bu brakını? Su pişirərdik. Aa, o kadar çıxır ki hatta günde bir yer atıram onlara. Daha ne diyeyim? Bit. Böyük bir adaya gedirik. Və quru adadır. Ya da ki, mən hələ otlarını görmürəm. Burada son da balık olacak. Mənə maraqlıdır prosta bu arılar necə verəcək bizə şeyi balı. Necə verəcək? Nəmi valla? Hani kamp verəcək böyük ihtimal. Hani? Versin da versin, versin. Yersin, yersin be ya. Ay, karpuz yetişmiyor. Ay, bu sulamır axı. Deyir niç vata. Niye sulamır Ay avtomatikta? özü vaxtla suluyor. Şey eləmə. Sırazı su tələbi olan kimi sırazı sulamır da belə deyim. Bir çayda. İşləmir. Brat, 5 saniyə keçir şeyi. Bir. İki. Üç. Yaxşı 7 saniyə. Dört. Yox, biraz artır, biraz da Beş. artır. Altı. Keçirə bilərsən. Anladım. Soldakini mən keçirdim. Anladım. Nəyimiz var, nəyimiş. Getdik adaya. Yoxsa yataq duraq. Ben beğendim yatak. Hakkı sulamır Sadece. ya bu. Ne sulamır? Aa, akümülatör lazımdı amık buna. Ama deyirəm de nesel poxtu da deyir. Onun vaxtı var, vaxtı var. Ama Elleme, akümülatör lazımdı ona. Gözlü akümülatör koyuram ona ben. İzlemez. Valla koydum. Su stirinde. Yok, suyu polnudum. Deyirəm. Yo, su Deyirəm. polnudum. Su polnudu ve indi sulayacak, narahat olma. Yes. Yəqin Çok ki şahsın sulayacak, ya. ümid edirəm ki sulayar. İnşallah falan seni. Oy. Ay. Mulayı. Düşündüm onu. Antivirusun səsidir. Ala mənə oxların dəyir. Ölüp bu. Canım getdi. Ətlərini yığ. Ölmüş. Ala qolumun altında ox Ölmüş. görürəm. İndi gəl çıxar bunu. Ölmüş meydini ve yaktan öt diyorum. Ay Ver sağ ol ver. Efra. Hala Tak, yazı qırılan ağacı inşallah. olsa mənə xəbər elə. Ha, ala bu adada olmuşuq. Deyirəm ben de niye? Ama bir şey diyeyim sana, bu adanın altına bakmamışıq. Altına git bak yakından bak adanın altına. Derim mi tanış da ada? Ben deyirəm buna arılar var şey yok. Bal yok. Sübhet eləmiyik de biz görmüyoruz. Allamanın birimiz aladı bu. Ha. Anı Allamanın meydi. Çürüyüp gedib de burad. Yok ben daha iyiyim. Ayını da biz öldürdük. Ayı onu yiyip biz de onu yedik de. Hayat devam edir. Hemen gittim ya. Gedek de Almış. gedek gedek suyun altına baxaq. Ay böyle köpek yine dağıdı da buralarda. Abi insafın olsun abi insafın olsun ha insaf deyir. Yaxşıydı. Burad, köpek balığına ne insaf? Köpek balığına insaf gözlüyorsun sen. Dünya olmasın. O da bir canlı. Burad, her canlı olan şeyde insaf olsaydı, torpaqlarımız özümüzde olardı bir dakika. Görsen. Gözler kimi? Onda bu dakika qaydım, çoxlu bal düzeldim yiyek.
Oy bile. Spook. Haydi sonra bir gətir ha. Akula, Gözlərimə al yaram akula. var. Shark bait at akulanı öldürək. Ana şok bir özle bile öldürürük. Ano. Abla, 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 abla. Gelirsen yemeğe. İbınla. Brat, bize send lazımdı. Çoklu özde. Ne? Send. Aparıq. Şişe gəlirsən, ha? Niye quş gəlir sana? Bunu. Elə məndə. Götür de etini. Oxunu da götürmüş. Ana. Öldü ki. Allah hədə vurdum öldürdüm birden. Mən də burada uçub qaça bildi şərəf. Brat 10 tane balımız var. Tak şu da yemeğimiz var kef elə. Gel. Suyun altını yoxlamaq Zahmet. lazımdır. Ha, yoxa gidək bir fıxır. Yox ey mən suyun altındaki o balığı tapmalıyıq. Ha da yoxdu da yoxdu yoxdu yox yox oh. Suluyor indi bu. Bilmirəm, mənim gözüm qabağına belə fıs fıs elədi də. Ha yox elədi ses yok pardon. Ben ona elənməyinə inanıyorum. Bircə dənə lazım Allah diye balıqdan, bircə dənə. Allah. Sen o balaların canı falan. Allah bircə dənə, sən o ikranın canı bir dənə balıq çıxart da nə olar? Canım, hoşum geldi. Geç ezer Başa düşmeyenler Adanın kalsın. dərinliyində de yok de. Deyim ki adanın dərinliyindədir. Ha yoktu. Olmayacak. Olmayacak. Başa düşürsen olmuyor ya da. Bana da senin demirlerinin pişmesi için puan koymak lazımdı. Ben de sıfır hazır. Bilirim, valla saklamışam onları. Zamin. Ha, yoktu Hızlı puan gelmeyin. hepsi. Ne Kuş, garim, kuş. zorla derim. Ahansı ara yedim bu karpuzu sen kan. Karpuz oradadır mən, ha, Adanı quş. kuru gelip geldim ki. Mesela arılar var, yetişir arılar. Bilmirəm, çıxıb baxacağım ama ikinci yuva qurmalıyam. Gəlmirsən brat, öldün, ha, gəl, öldü gəl. Daha gedirik missiya adasına, nə arıq?